Bura Milli Məclisdir, kim istəyər qanuna səs verər, kim istəməz səs verməz. Elə təsəvvür etdim ki, burada tək qapıya futbol oynayırıq, mən də qapıçıyam, hamı da mənə qol vurur. Bunu Milli Məclisin komitə sədri Musa Quliyev deyib. Onu demək istəyirəm ki, belə deyil, hörmətli həmkarlar, mən də Şirvanlıyam, mən də müsəlmanam, Şirvanlılar. Yenə də sahibə xanımın təklifinə qatılıram. Gələn həftə çox genişləndirilmiş komitə iclası keçirək, əlaqədar qurumları çağıraq və bütün suallara aydınlıq gətirək deyə Musa Quliyev qeyd edib. Xatırladaq ki, Milli Məclis müzakirələrdən sonra əlilliyi olan şəxslərin hüquqları haqqında qanuna təklif edilən dəyişiklikləri ikinci oxunuşda qəbul edib.